Salam aleyküm əziz izləyicilər və usta yoldaşlarım. Bu günlərim lazerlərin bəzilərinin müəyyən xüsusiyyətləri var ki, onlar barədə məlumat vermək istədim. Düzdür, müasir lazerlərin çoxunda bu funksiya var və bunu da bəlkə də çox usta bilir. Yəni sözün təbii ki, bilməyənlərdir və xüsusən də bu sistemdən, lazerin daha doğrusu bu xüsusiyyətindən mansar sistemlərində və bir də ki, pilləkənlər yığanda istifadə etmək daha yaxşıdır. Yəni diaqonalları bloklamaq üçün. Məsəl üçün belə göstərək, lazeri yandırdıq. Gördüyünüz kimi lazer bildirir ki, yəni mən əyri dayanmışam. Lazeri düz qoydum. Gördüyünüz bu xətlərimdə görünür. Lazer düz yerində dayanır. Sonra isə üstündəki bu düyməni vurursunuz. Basıb saxlayırsınız. Sonra nə edirik? Məsəl üçün lazer başlayır dəyməyə. Yəni buradan yəqin gözlə də görünür ki, lazer nə qədər başlayıb əyilməyə. Bax, bu lazerin bloklanmasıdır. Yəni istədiyiniz ölçüdə lazeri belə bloklayıb, xüsusən mansarlarda və ya pilləkən altlarını yığanda bundan istifadə eləmək mümkündür. Əgər kiməsə yararlı oldusa, çox sağ olun.